Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Belə bir gözəl 2 mərtəbəli qoşa daş monolit beton 3 sotun içində tikilmiş paket kupcalı gözəl bir həyət evimiz satılır. Bura evimizin, yəni həyətində olan pisetkasıdır. 3 sot torpaq sahəsində qeyd etdiyim kimi mükəmməl şəkildə tikilib, təmir olunub. Gözəl həyəti. Çox gözəl bir yerdə də yerləşir. Hündür və quru ərazidə, məktəbin piyada 2 dəqiqəlik məsafəsində. Daxil olaq evimizə. Kürsülü, qoşa daş, beton monolit, tam mülkiyyət kupcalı. Yerləşir Masazır qəsəbəsində. 6 nömrəli məktəbin tam yaxınlığında, marşrut dayanacağına yaxın. Ümumilikdə 4 otaqdan ibarətdir. Otaqlar çox iri, genişdir. Qonaq otağı. Qranit olan yerlər isti döşəmədir. Hər iki mərtəbədə sanuzel. Mətbəx hissəsi. Mətbəxdən evin arxasına qapı qoyulub ki, yəni burada paltar, palas sərmək üçün. O da bir üstünlükdür. Ən əsası kupcalıdır və geniş ev axtaran müştərilər buyursun, gəlsin, baxsın. Həqiqətən də çox gözəl, mükəmməl şəkildə tikilib. Plusda 3 sot torpaq sahəsinin içində. Geniş həyəti. Qalxaq ikinci mərtəbəyə. Qeyd etdiyim kimi, Masazır qəsəbəsində 6 nömrəli məktəbin tam yaxınlığında, 2 dəqiqəlik piyada məsafəsində yola yaxın. İkinci mərtəbə, birinci yataq otağı. Qiymət 137 min manatdır. Endirim nəzərdə tutulub real alıcıya. İkinci mərtəbədə olan sanuzel. Tam qoşa daşdır qeyd etdiyim kimi. Əlaqə saxlayın, gəlin baxın. Və sonuncu yataq otağı. Otaqların ölçüləri də çox gözəl, genişdir. Sağ olun.